Allah'ın yarattığı möcüzələrdən biri və bəlkə də birincisi bu dünyadakı ən zərif məxluqdur qadın. Güclü cinsin nümayəndələrinə qarşı bəzən yumuşaq, bəzən sərt, bəzən də rəqib mövqeydə dayanan qadın, ana. Çox zaman əslində olduğundan daha sərt, daha güclü görünməyə çalışsa da, dərdini, kədərini, acı gözyaşlarını skin yaz yağışı ilə yumağı belə bacarır. Kimi dəbdəbəli büllur sarayların gözəl xanımı, kimi isə miskin daxmaların divarları arasında zərifliyi belə diqqət çəkməyəcək dərd daşıyıcısı, kimi də özünə qapılaraq, öz aləminə çəkilərək, içinə, qəlbinə sızan günəş nurunda öz nakam arzularının saralmış səhifələrini verə bilir. Kimi sevgisini az qala bütün dünyaya paylayır, kimi də məhəbbətini qəlbində dəfn edir. Amma fərq etməz, sonunda hamımız kimlər üçünsə qadın, ana, bacıyıq. Gəlin etiraf edək ki, ilin 365 günün cəmi bir günü bütün həyatını ailəsinə, valideynlərinə, övladlarına həsr edən biz qadınlarındır. Və nə yaxşı ki, bugün var deyir hər bir qadın. Mart Beynəlxalq Qadınlar Günü 1857-ci ildən qeyd edilir. Öz iradəsi, mərdliyi, saflığı, sədaqəti ilə cəmiyyətin həyatında, xalqın milli mənəvi dəyərlərinin formalaşmasında müstəsna rol oynayan Azərbaycan qadınları da məhz bu bayramda öz doğmaları, yaxınları tərəfindən xüsusi diqqətə layiq görülür. Kimi hədiyə ilə, kimi isə xoş bir sözlə xanımları təbrik edir. Sonda biz də bütün Azərbaycan qadınlarını Beynəlxalq Qadınlar Günü münasibəti ilə səmimi qəlbdən təbrik edirik. Arzu edirik ki, bahar təbəssümü il boyu üzünüzdən əskik olmasın, gözləriniz yalnız sevinçdən yaşarsın, əziz xanımlarımız.